Kanalımıza Salyan rayon Pambıqkənd kənd sakinləri müraciət edərək kəndlərində yolun 4 kilometrlik hissəsi bərbad vəziyyətdə olduğunu və 2009-cu ildən bu kəndin yolunun yenilənmədiyini deyir. Şikayətçilər 2019-cu ildə Kürd aşqınları zamanı yük kamazlarının bu ərazidən keçdiyini və bu səbəbdən də yollarının deformasiya uğradığını bildirirlər. Sakinlər kəndə təcili yardım maşınının yolun bərbad olması səbəbindən də gəlmədiyini deyir. Kənd sakinləri dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Kənd sakinləri üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onların kəndinə yol çəkilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin dilindən eşidək. Salyan rayonu Pambıqkənd kənd sakini Əli Zamanlı Anar. Yəqin ki, bu yolu gələndə özünüz nəzər salırız. 4 kilometrlik bir yol məsafəsidir. 3 kəndi birləşdirir. Kəndin əhalisi 2000-dən yuxarıdır. 2009-cu ilin təxminən yay aylarından sonra bu kəndin yolunda heç bir avarlı qurucu işləri aparılmayıb. Və 2010-cu ilin Kürd daşqınlarından sonra ağır tonlajlı texnikalar bu yolla hərəkət edəndə daşqından qarşısını alarkən yol tamam bərbad vəziyyətə düşüb. Artıq 11 ildir ki biz bu çətinliyi çəkirik. Yuxarı kənddən bura gəlib gedən müəllim kollektivi, şagird kollektivi çox böyük əziyyət çəkir gəlib gedəndə. İşə gedən, gələn texnikalar dağılır, maşınlar dağılır. Yol çox bərbad vəziyyətdədir. Kəndə gəlib gedən bütün əhali əziyyət içindədir. İstəyir qonaq gəlsin, istəyir başqa yerdən, taksi fəaliyyətinə məşğul olan avtomobillərdə, qonşu rayonlardan, kəndlərdən, şəhərlərdən gələnlər də inanın ki, yolun bərbad olduğuna görə heç kim gəlmək istəmir. O cümlədən təcili tipi yardım maşınlarının gəlməsi, həmçinin yanğın hadisəsi baş verəndə yanğın söndürənlərin gəlməsi müşkilə çevrilir. Çünki təsəvvür edin, hansısa bir evdən çağırış var və təcili tibbi yardım çağırılıb. Bu yolu gələndə ya maşın dağılmalıdır, ya yolda qəza olmalıdır baş sürəndə. Yavaş gələndə də artıq vəziyyət çətinləşir. O cümlədən yanğın hadisəsi baş verəndə. Ona görə də bütün bu yerli əhalinin, 2000-dən yuxarı əhalinin ən böyük xahişi və tələbi ondan ibarətdir ki, bizim bu yolumuza bir əncəm çəkilsin, bir yol düzəlsin. Ümumiyyətlə, müraciət bir çox ünvanlara olub, üzü aidiyyatı qurumlara, rayon icra hakimiyyətinə daxil olmaq şərti ilə. Dəfələrlə bu mövzuda yəni, görüşlər də olub, icra başçısı rayonu kəndə gələndə də əhali tərəfindən məsələ qaldırılıb və hər dəfə də yəni, məsələnin həllini tapacağı deyilib. Amma təəssüf gələ ki, yəni, vədlər verilib, amma nəticə yoxdur. Çünki regional sosial-iqtisadi inkişaf proqramı çərçivəsində vaxtı ilə Pambıqkənd avtomobil yolunun, 4 kilometr yolun əsaslı təmiri nəzərdə tutulmuşdur. Yəni, belə bir tutulmuşdur. Ancaq buna aid yəni, hər hansı bir, yəni, belə deyək də, bir hərəkətliyi olmadı. Maddi vəsait ayrılmışdır? Yox, ayrılmağı ilə bağlı dəqiq informasiyam yoxdur, amma nəzərdə tutulmuşdur. Yəni, bizdə olan informasiya belədir. Yəni, bizə deyilmişdir ki, nəzərdə tutulub dövlət proqramı çərçivəsində bir yol təmir olunacaq. Təəssüf ki, hələ ki, yəni, təmir olunmayıb. Həsənləri şəhid ailələri adından, şəhid qardaşım Səmədov Rafi Mirzə Həsənoğlu ikinci vətən müharibəsində də evdən hələ tək uşaqlar olanlar getmişdi cəhbiyə. İndi biz adəti qurumlardan xahiş edirik, bizim bu yolumuza əncam çəksinlər. Bizdə bir mədəniyyət deməkdir, də yol. Mədəniyyət olmayan yerdə nə yaşayış olacaq? İndi millət vəkilinə müraciət eləmişsiniz mi məsələn? Fəzail Ağamalı. Adını eşitmiş. Adını eşitmiş, özün görmür. Yəni rayonun millət vəkili Fəzail Ağamalı. Hə, də, odur. Bəs maraqlanır mı sizin bu yolunuzla bağlı? Deyə bilmərəm onu mən, yalan olar. Bizim Qaraçalar rayonu Pambıqkənd kəndidir. Qaraçalar rayonu. Bizim qardaş bu yola icra hakimiyyəti də gəlib, nümayəndəsi. Fəzail Ağamalıdır, gəlib gedib, dəfələrlə gəlib gedib bura, yəni seçkilər seçki vaxtında gəlib. Ondan bəri üzün görməmişik. Bizim bu yolumuzun da bu çəkilişdə bu cəmaatımızı yığılmağımız budur ki, qardaş, biz heç nə istəməmişik bu vaxtdan. Bir də bu yolun düzəlməyini tələb eləyə istəyərik. Cənab prezidentimizdən də xahişimiz budur ki, qardaş, yolumuz olsun. Yolumuz yoxdur, bərbat haldır. Biz kəndə kəsə bu xəstəmiz olanda skor çağırıb çağıra bilmirik. Heç yerə gələn yoxdur.
Sən gəliyirsən, ha deyirsən ki, Qaraçala rayonu ad boy verirlər, söndürürlər. Ad xəstə üstünə çağırır, gəlir ki, yoxdur. Yol, harasa çıxırıq, taksi ilə, ailə ilə evə qayıtmağa, soruşurlar ki, hansı yola geçsən, deyir, Qaraçala rayonu. Deyir, 15 manat ver, gedək. Hal-hazırda bu yola, bu kəndə 3 manatlıq yoldur başına gəlməyə. Təzir tipi yardım yıxsaq bura skor gələcəkmi? Xeyr, yoluna görə gələndir. Yolu yaman gündədir. Gələcəyə o cərə vermədə 7-8 saatdan sonra. Məhərrəm Vahid Safoğlu. Mən də bu kənd sakiniyəm. Gördüyünüz kimi yoldaşlarım da hamısı nə var dedilər. Başqa nə deyə? Bizə vacibə, səs bizə qaz, işıq, su hamısı öz yerində. Bir də bizə nə lazımdır yolumuz? İndi də ki, maşallah, cənab prezidentimiz hər yerə pul ayrılıb, səhlənib, bəlkə bizim də burayına, kəndə qəsəbəmizə ayrılıb. Ancaq nəzarət eləyən yox, fağır adamlardamsa, sakit adamlardır. Heç kim məşğul olmur, heç kim baxmır. Müraciət də daim haralara deyirsiniz, müraciət də olunur. Dəfələr, o da hara biz bildiyimiz yer kimdir ki, televizor vasitəsilə kimə müraciət eləyib. Cənab prezidentimizə deyim, müraciət eləmişik, dəfələrlə də, indi pul ayrılıb. Başqa rayonlara verilir, başqa qəsəbələrə, kəndlərə. Hələ kimə deyirsə, deyir, sizin kənd plantda var. Burada asfalt olanda heç bir kənddə, qəsəbədə belə yol olmuyor. İndi özünüz çəkədə gəldiniz, gördünüz də. Tam bərbat vəziyyətdədir. Yolunu çəkədə, xahiş edirik. Xahiş edirik, ya.